Siyasətin izahlı lüğəti efirdədir. Biz Azərbaycan Respublikası ilə İsveçrə Konfederasiyası arasında təşəkkül tapmış əlaqələrə böyük əhəmiyyət veririk. Konfederasiya ilə federasiya bir-birindən nə ilə fərqlənir? Sualımızı Siyasi Elmlər üzrə Fəlsəfə doktoru, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin aparıcı məsləhətçisi Mətin Məmmədli cavablandırır. Konfederasiya və federasiya dövlət quruluşu formalarıdır və dövlətlərin idarə etmə sistemində mühüm yer tutur. Konfederasiya müstəqil və suveren dövlətlərin müəyyən məqsədlər üçün yaratdığı, belə demək mümkündürsə, siyasi ittifaqdır. Federasiya isə vahid dövlət daxilində müxtəlif regionların və ya subyektlərin müəyyən dərəcədə muxtariyyətə malik olduğu siyasi sistemdir. Hər iki quruluş vətəndaşların hüquqlarının təmin edilməsi və idarə etmə proseslərinin effektiv həyata keçirilməsi üçün nəzərdə tutulur. Konfederasiyada mərkəzi hakimiyyət çox zəif olur və əsas qərarlar üzv dövlətlərin ümumi razılığı əsasında qəbul edilir. Üzv dövlətlər istədikləri vaxt konfederasiyadan çıxa bilərlər. Federasiyada isə mərkəzi hakimiyyət daha güclüdür və ümumi qanunvericilik sistemi mövcuddur. Federativ dövlətlərdə subyektlər müəyyən dərəcədə muxtariyyətə malikdir və lakin bununla belə xarici siyasət və müdafiə məsələləri mərkəzi hökumətin səlahiyyətindədir. Konfederasiya adətən müvəqqəti xarakter daşıyır və müəyyən məqsədlərə nail olmaq üçün yaradılır. Federasiya isə sabit və uzunmüddətli bir quruluşdur. Məsələn, keçmişdə Amerika Birləşmiş Ştatları əvvəlcə konfederasiya kimi fəaliyyət göstərmiş, daha sonra isə federativ dövlət quruluşuna keçmişdir.